Nasıl oldu? Bilirsen burada çok maraklı bir tendensiya var. O tendensiya da neden ibarettir? Hükümet bizi diyaloga gitmeme üstünde vurur. İndi diyaloga gedenler elə triyapkıya çevrilib ki, o triyapkıyla heç ayakkabı da silmək olmaz. Doğru. Tamam. Cəmil müəllim, siz yadınızda da mənə danışmışsınız. Bu Bakıda Mərkəz Komitənin katiblərindən hansısa biri özü də Bakılı olan gedib rayona, girib şeyə, tövləyə, o şun fermaya da yadınızda soruşublar ki, deyiblər bu nə qəşəng inəklərimiz var. Bu da deyib ki, deyiblər ki, yox bu inək deyil də, bu şeydir, bəs buğadır, hə, buğadır. Bu da başa düşmüyor, buğa nədir? Deyib, nədir o? Deyib, bəs inəyin erkəyi də. Deyib, hə, demək istəyirsiniz, inəyin əridir də. Başlı ol, yok. Hela da. İnəyin Bir məsələ var ya, əslində yəni bunu hamımız görmüşük uzun illər ölkənin siyasətində. Yeri gəlmişkən xaricilərin de, xarici diplomatların Azərbaycanla bağlı fikirleri var ve onlardan biri birincisi belədir ki, uzun illər Azərbaycanda işləmiş diplomatlar Azərbaycan cəmiyyətini belə xarakterize edirlər ki, burada adamlar çox iddialıdır. Ama intizam ve məsuliyyət xeyli aşağı səviyyədədir. Uzun O ne güzel danışandılar. Güzel Uzun karakteristik. danışandılar. Bəzən o qədər qəribədir ki, çıxışlarında uzun giriş ve çıxış olur ve bəzən predimet unutulur. Yani bizi çok hoşa gelmez şekilde təsvir edirlər. Niye olduğu için təsvir edildi hoşu gelmez mi? Hey, kimden söhbət gedir? Eğer bu uzun giriş neye göre lazım idi? Sağ ol.